Əyr ki Allah Azərbaycan Ya ibadi inni harramtu zulm ala nafsi ey mənim qullarım mən zülmü öz nəfsimə haram etdim özümə haram etdim və cəltuhu beynekum muharrama onu sizin aranızda da haram etdim fela tazalemu bir-birinizə zülm etməyin bəs zülmün tərifi nədir qardaşlar zülm bir şeyi öz yerinə qoymamaqdır məsəl adillik nədir və hikmətin Tərifi nədir hikmətin, adilliyin? Hər şeyi öz yerinə qoymaq, layiqli yerinə. Zülm isə onun əksidir. Layiq olmayan yerə qoyursan. Bir şeyi layiq olmayan yerə qoymaq nədir? Zülmdür. Və Allah Azza və Cəla özünə bu zülmü haram eləyib, qadağan eləyib, amma necə? Ona qadir olduğu halda. Allah Azza və Cəla hər bir şeyə qadirdir, amma zülmü özünə qadağan edib. Zülmü özünə haram edib qadağan edib. Ona görə də biz deyirik ki, Allah azza və cəllədən heç vaxt zülm hasil olmur. Heç vaxt zülm etmir. Zərrə qədər də. Allah azza və cəllə zülm etmir. Bəzən bəzi insanların dilindən çıxır. Allah zülm etməsin. O zülm etdim, amma Allah ona zülm etməsin. Mən zülm etdim, amma Allah mənə zülm etməsin və sair belə bu cür batil kəlimələr. Bunlar batildir. Niyə? Çünki Allah azza və cəllə zülm etməz. Əgər Allah Azzəvəcəllə kiməsə cəza verirsə, kimisə kimisə əzab verirsə, bu Allah Azzəvəcəllənin ədalətindəndir. Sən ona layiqsən deyənə Allah sənə o cəzanı verib, yoxsa bu zülm adlandırılmır. Bu da nə deməkdir? Yəni Allah Azzəvəcəllə zülm etməz demək nə deməkdir? Yəni ümumən əhlüsünnəval cəmada, yəni alimlərin e, qoyduğu qaydalardandır ki, əgər Allah Azzəvəcəllə bir şeyi özündən nəf yədirsə, inkar eləyirsə, onun əksinin kamilliyini də isbat eləyir. Məsəl üçün, burada nə deyir? Allah Allah Azzavəcəyə deyir ki, mən özümə zülm etməyi haram etdim. Ha, zülmü özümə haram etdim. Yəni Allah Azzavəcəllə zülməndən bəridir, pakdır, müqəddəsdir, amma necə? Əksi nədir? Kamil adillik. Deməli, Allah Azzavəcəllə kamil ədalət sahibidir. Hər bir şeyi o kamil ədaləti ilə eləyir. Zülmün əksi çünki adillikdir. Zülmü etmir, zərrə qədər də, amma əksi nədir? Kamil bir şəkildə ədaləti var. Və bu baxda bir çox ayələrdə gəlir Allah hözərgə cəlinin zülməndən bəri olması, zülm etməməsi haqqında. Məsələn, Gafir surəsi 31-ci ayədə Allah hözərgə cəli buyurur ki: "Vəməllahu yurid zulmə liləbād." Allah öz bəndələrinə zülm etmək istəmir. Zülm etmək istəmir. Allah hözərgə cəlinin belə bir istəyi yoxdur. Zülm etmək istəmir və eləcə də etmir. Qətiyyən Allah Azza vəcəlan belə bir istəyi yoxdur. Görsən deyir ki, "Vəm Allahu yurid". Allah bunu istəmir. "Zulmen lil ibad". Qullara zülm etmək istəmir. Belə bir istəyi yoxdur Allah Azza vəcəlanın. Tam kamil adillik. Həmçinin başqa ayədə Fuscilət surəsi 46-cı ayədə Allah Azza vəcəlan buyurur ki, "Və ma rabbuka bi-zallamin lil abid". Allah qullara zülm edən deyil. Bir bundan öncəki ayədə deyir ki, zülm etmək istəmir. Burada isə deyir ki, Allah zülm edən deyil. İstəmir deyəndə ola bilər ki, kimis ağlına gələr ki, zülm etmək istəmir, amma siz məcbur edirsiniz ki, Allah hözrəgəlinə zülməsin. Xeyr, əsla belə deyil. İstəmir eləcə də istəmədiyini Allah hözrəgəlinə etdirən də yoxdur. Məcbur edə bilməz kimsa Allah hözrəgəlinə onun istəmədiyi nəyisə etdirsin. Eləcə də etmir. Və bu da ayələrdə Allah azza vəcə ilə bəyan edilir, açıq aydındır. Ki, yəni bizdə elə bir şək şübhə qalmasın. Allah qullarına zülm edən deyil. Allah qullarına zülm etmək istəmir. Sonra bax Yunus surəsi 44-cü ayədə. İnnalllaha la yuzlimun nase şeyə. Allah insanlara heç bir şeylə zülm etmir. Heç bir şeylə. Nesərə qədər də olsa Və həmişə Nisalar surəsinin 40-cı ayədə Allah azza və cəlal buyurur ki: İnnalllaha la yazlimu mithqala zarrah. Allah bir zərrə qədər də olsa zülm etmir. Bax görürsüz ki, bu ayələri hamısını birləşdirəndəcə kamililik çıxır. Zərrə qədər də olsa zülm etmir. Və həmişə Taha surəsinin 112-ci ayədə Allah azza və cəlal buyurur ki: Və men ya'malu minas salihati və huwa mu'min fəla yəxaf zulmən və la hızmə mömin olub yaxşı işlər görən şəxslər isə nə haqsızlığa məruz qalmaqdan nə də səwabunun əks olunmasından qorxmazlar qorxmurlar baxın şeyx abdulməsinə əlabbat həfizə deyir ki nə sənin həsənətlərindən o yaxşı əməllərindən bir şey azalmayacaq tamkamil şəkildə veriləcək. Və yaxud da sənin pisliklərin, etin o günahlar da artırılmayacaq. Nədir odun? Başqasının günahı sənə yüklənməyəcək. Heç kim başqasının günahına görə məs məsuliyyət daşımır. Amma bir halda daşıya bilərsən. O da nədir? Sən səbəb olmusansan, sən öyrətmisənsən ona pisliyi, o başqa. Sən səbəb olmusan onun pis əməl etməyinə, yenə də sən onun pisliyini daşımırsan, onun günahını daşımır. Onun günahı özünə də yenə də Amma sən səbəbkar olduğun üçün, bu günaha səbəbkar olduğu üçün sənə də ondan pay var. Amma sənin heç bir səbəbin, sənin sən heç bir əlaqən yoxdusa, o özü özlüyündə hər hansı bir günah iş görsə, bunun sənlə heç bir əlaqəsi yoxdur, buna sənə də e, sənə bu günah yüklənməyəcək. Nədəki etdiyin əməllər azalmayacaq. Amma bu demək deyil ki, heç vaq azalmayacaq. Azala bilər. Nə vaxt sən kiməsə zülm etməsən, kiminsə haqqına girməsən, sənin savabların götürb ona veriləcək. A bu da ədalətdir. Amma durduq yerdə sən salih əməllər et, gözəl əməllər et, bu da azalsın, əskik verilsin. Xeyr, tam əksinə. Allah Azərbaycanə qat-qat artıraraq verir. Qat-qat artıraraq verir. Bir yaxşılıq etsən 10 qat artıq verir. Qarşı tərəfə faydasına görə daha da artır. İxlasına görə daha da artır. Hətta 700 misinə qədər. O sümbüldəyi kimi. Ərssə Allah aziz vəcəli yaxşı əməllə, yaxşı sözlə sümbrü də misal çəkir. Sümbil bir dənədən atırsan, sümbüllər çıxır. Sümbüllər də fərqli-fərqlidir. Ən kəməli 700 dənə olandır. Kəmil formada 700. Bəziləri 600, bəziləri 500 dənə sümbil çıxır. Bu da sentinərdə fərq eləyir, düzdür? Yəni ki, amma ən kəməli nədir? O 700 dənəli olan, kəmil dolğun bir şəkildə sümbil. Və o da əməllərdir elədi. Allah aziz vəcəl azatmir. Bir toxum əkirsən, artırır. Bir toxum heç vaxt bir dənə nadir olar ki, bir toxum əkərsən, bir dənə sümbül bitər. Olsa da yenə də qarşılığı olur, yəni. Hətta sümbülü əkərsən, bitməz, amma Allah aziz və ağalla sənin əməlini qarşılıqsız qoymaz. Sadəcə bu sümbül nədir? Bir misaldır. Amma ola bilər ki, məsəl sümbül əkərsən, bitməz, çürüyür, yeyər, və sair, qurt yeyər, quş yeyər, nəsə yer, düzdür? Amma sənin əməlin bir dənə əməl et Bil ki Allah Azzavəcəllə onu zayi etməyəcək. Və burdakı və bu zayi etməyəcək odur bax. Zayi etməyəcək. Sənin əməlin mütləq qarşına çıxacaq. Mütləq Allah Azzavəcəllə onun əcrini verəcək sənə tam-kamil bir şəkildə. Əsas odur sən əməl et. Sən əməl et. Hətta o misal var ya, yaxşılığı et, atdır dərriyəyə, balıq bilməsə də xeyir. Bu o yəni demək ki, əslində məna etibarilə doğrudur. Yəni sənin yaxşılığı edirsən, Heç kim bunu qiymətləndirməsin lap deyək ki. Sən yaxşı, hamsı səni pisləsin. Hətta pisləsinlər səni ki, sən niyə bu yaxşılığa təşəkkürün etməsinlər? Əksinə üzvaq olsunlar, nankörlük etsinlər və s. və s. Hə bu insanlardır da, zülm var bunlarda. Amma Allahu Əzə vəcəllə də kamil ədalət var. Ona görə sənin o yaxşılığını heç kəs dəyərini bilməsə də, qiymətini bilməsə də bil ki, Allahu Əzə vəcəllə əcri verəcək. Ona görə də sən nəsə eləyəndə heç insanların təşəkkürünü gözləmə. Bil ki, Allahu Əzə vəcəllə onsa sənə qat-qat artığını verəcək. Neyinsənsən, sənə insanların təşəkkürünü eyinsənsən. Allah Azərbaycan bu bu düşüncəni, bu, bu bu belə deyək ki, bu ə, anlayışı bizim qəlbimizə yerləşdirsin. Hı -hı. Ondan sonra yəni ki Allah Azərbaycan kimin qəlbinə bunu yerləşdirsə, onun üçün rahat olar. Vallahi, ona rahat olar. Allah bizləri də onlardan etsin. Deməli bizim oxuduğumuz bu bir neçə ayə, qardaşlar, bu cür ayələr çoxdur Qurani Kərimdə və şeyx bir neçəsini sadəcə gətirib, bu da kifayətdir. Bu nəyə də et eləyir? Allah Azərbaycanın kamil ədalətinə zülmündən bəri olmasına və kamil ədalətinə davət edir. Və sonra İbn Raci İbrahim oğlu Camiul Ulum və Hikmədə buyurur ki, insanların bəzilərinin ağlına bəzən şübhələr gəlir. Biz deyirik ki, Allah azabecəllə zülm etməz, zülmündən bəridir, amma bəzi insanlar bir-birinə zülm edir və biz də etiqad edirik ki, insanların feillərini Allah yaradır. Allahın icazəsi olmadan heç bir iş ola bilməz qulları da yaradan Allahdır, onların feillərini də yaradan Allahdır. Və onlar bəzən zülm edir. Bəs necə olur? Biz deyirik ki, Allah zülm etməz. Məsələn, kimsə kiməsə zülm edir və Allah höcə ilə burada bu zülmün ortaya çıxmasını, yəni ki, icazə verir. Bu nədir olur? Bu Allah'a nisbət olunurmu yoxsa yox? Bax, İbrahimə Ərəhimehullah deyiki, xeyr. Əsla bu Allah höcə iləyə nisbət olunmur. Qullar bir-birinə zülm edirlərsə, bu feil o feildən, feil kimdən sadır olubsa ona aiddir. Bağmayaraq ki Allah Azzavəcəllə bunun olmasını istəmir. İstəmir ki zülm olunsun və görəsən mə haram eləyib, qulların arasında da haram eləyib. Ən böyük zülm də şirktir. Şirkin qoşulmasını Allah Azzavəcəllə istəmir. Qadağan eləyib, amma bəzən insanlar şirk qoşur, düzdür? Və bunu Allah Azzavəcəllə kəvni cəhətdən icazə verir. Amma bu şirk Allaha nisbət olunarmı? Allah Azzavəcəllə şirki qadağan eləyir. Ən böyük zülmdür və özünə şərik qoşulmasını bağışlamır və buna ən böyük haram eləyib və eyni zamanda qullar da şirk qoşurlar və bu da Allah'a nisbət olunsunmu? Bu, yəni əlbəttə ki, elə Allah'a nisbət etmək bunu özü bir zülmdür, düzdür? Ona görə də biz nə deyirik? Əhlüssünnə və cemaat olaraq bizim etiqadımız odur ki, düzdür. Qulları da yaradan Allahdır, onların feillərini də yaradan Allahdır. Bunların baş verməsinə də icazə verir Allah bir hikməti ilə. Amma bu bu e, zülümlər nədir? Allah həzə vəcəlləyə nisbət olunmur. Allah həzə vəcəlləyə özünün etdiyi feillər, özünün e, birbaşa özünün e, dediyi sözlər, özünün etdiyi işlər Allah həzə vəcəyə nisbət olunur. Amma qullarınki yox. Hətta onlara icazə vermiş olsa belə. Və bu da nədir? Bizim ictiqadımızdır ki, qulların feilləri nədir? Elə onların özünə nisbət olunmur və bu da ən ədalətçisi də budur sonra ona görə də haqq hesab çəkirlər. Düzdür? Allah Azərbaycanla onlara da buna görə haqq hesab çəkir. Zülmün qarşılığında ədaləti ilə onlardan haqq hesabını çəkir. Kimə zülm edibsə ondan haqqını alır, verir ə, məzluma, bəlecə də əgər ə, əzabı gərəkdirsə ona əzab verir. Bax belə. Yəni Allah Azərbaycanla həm insanlara zülm elətdirsin, həm də cəbriyələr deyən kimi ki, hər şey Allahdan məcburdur insan. Zülm edir, şirk qoşur, məcburdur buna. Xeyr, elə bir şey yoxdur. İnsan öz istəyi ilə edir. Öz istəyi ilə öz seçimi var. Sadəcə Allah hözrəyə onu həmin o feilini yaradır. Çünki Allah hözrəyə hər bir şeyin xaligidir. Qul öz özünün feilini yarada bilməz ki. Öz özünün nəsi yarada bilməz ki? Hər şeyin xaligi Allahdır. Və Allah hözrəyə ona görə də həmin bu zülmü də haram eləyib və qulların arasında da bunun paş verməsini haram eləyib. Ki, yəni qullar da bir-birinə zülm etməy